Salam, hörmətli kanal izləyicilərimiz. Bir nəfər masada qasımı belə bir gözəl bir evimizlə mən tanış edirəm. Evimiz çox sərfəli bir qiymət satılır, 51 min manata. Oradan maşallah şəklə baxanda adam xoşdur. Bax görün nə qəşəng şəkildir. Şəbəkə pəncərələr qoşa daşla inşa olunub. İndi isə daxil olduq evimizin içinə. İnşallah ev olmayan insanlara, insana Allah Taala belə gözəl evlər qismət etsin. Solda evimizin mətbəxidir. Yer üstü poldur, manat hörmətli kanal izləyicilərimiz. Və burada sağ tərəfdə isə evimizin qonaq otağıdır. Wi-Fi internetə kimi qoşulub hazır vəziyyətdə belə çılçıraqlarına kimi qoyulub hörmətli kanal izləyicilərimiz. 51 min manata belə bir gözəl bir möhtəşəm evimiz satılır. Pəncərələrin qarşısını kəsən bir maneə yoxdur. Oradan da yataq otağıdır, bir başqa pəncərəsi yola baxır. Evində torpağın tam ki sənədləri var. Birbaşa kupça ipotekadır. Burada isə sanitar qovşağıdır. Sanitar qovşağı və mətbəx və koridor sistemi hamısı istipolla təchiz olunub. Ətraflı məlumat üçün zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə tanış ola bilərsiniz. Xatırladım ki, marşrut xəttindən məsafəsi 100 metr məsafədə yerləşir. Tam yaşayış olan bir ərazidir.